Ağsuda şirə və şərab istehsalı diqqət mərkəzindədir. Daha keyfiyyətli məhsul əldə etmək üçün Fransa, Almanya, İsveçrə, İtaliya və Türkiyə kimi ölkələrdən müasir avadanlıqlar gətirilib. Bu sahədə yerli və xarici mütəxəssislərin təcrübəsindən faydalanmaq da öz bəhrəsini verib. Rayonda fəaliyyət göstərən müəssisənin iş prinsipi meyvə malından sonra məhsul istehsalına qədər bütün prosesləri əhatə edir. Artıq rayonda istehsal olunan bu məhsullar daxili və xarici bazarlarda istehlakçı rəğbətini qazanıb. 60-dan çox məhsul çeşidi hazır və yarım fabrikat məhsul şəklində Amerika Birləşmiş Ştatları, Almanya, Rusiya, Ukrayna, Birləşmiş Ərəb Əmirlikləri, Çexiya, Slovakiya, Avstriya, Polşa və Macaristana ixrac edilir. Sənaye ili mövsümündə Azərbaycanda ilk dəfə olaraq Azərbaycan tarixində sənaye istehsalı ilə abqora istehsalına biz nail olduq. Abqora istehsalı alkoqolsuz içki olub, Azərbaycanın milli içkilərindən biridir. Hətta Nizami Gəncəvin dövründən bildiyiniz kimi məlumdur. Bu abqora içkisi təzyiqin aşağı salınmasında və şəkər xəstəliyi olan insanların müalicə olunmasında böyük əhəmiyyətə malikdir. Bu sahənin gücləndirilməsi yeni iş yerlərinin açılması baxımından da əhəmiyyətlidir. 500-ədək insanın çalışdığı müəssisə 1 saata 20 ton meyvə emalı, 12 ton şirə, 4 ton kompot və 3 ton şərab istehsal etmək gücündədir.